və bəyənməyən, özünün əlavələri olub olmayan insanlar müəyyən edə bilərlər. Mənə görə əlbəttə ki, dəyişir. Çünki istənilən bir ideya üçün coğrafi, mədəni, tarixi aspekt ən önəmli amillərdən biridir. Mərək Hacıyev dinləməkdən zövq aldığını bildirir. Təşəkkür edirəm. Mənə də xoşdur ki, sizinlə burada canlı ünsiyyət qura bilirəm. Bir sual daha var. Rəhman Mürsəlov sual veribdir. Mən o sualı indi cavab verəcəm. Bir dəqiqə. İnsanların dövlət inamının məhv edildiyi ölkədə ideologiyanızın uğurlu olacağına nə qədər və necə inanırsınız? Sizə elə gəlmirmi xəyalpərəstsiz bu barədə? Ya başqa nəsə məqamlar var kölgədə qalan? Rəhman bəy, sualınıza görə təşəkkür edirəm, cavab verirəm. Ümumiyyətlə, elə dövlətə inamın zəiflədiyi bir dövrdə dövlətdən danışmaq lazımdır. Çünki bundan danışılmayanda işğalcı zihniyyət gəlir və bizim evimizə, bizim ölkəmizə soxulub, özünü xilaskar kimi təqdim edib, daha sonra 1920-ci ildə bərabərlikdən danışıldığı kimi yüzlərlə 600 min insanımızı 2-ci Dünya Müharibəsinə göndərib öldürtdürür. 37-ci ildə isə 100 minlərlə insanın represiya olunmasına şərait yaradır. Siz necə görürsünüz? Sizin fikrinizcə 20-ci ildə bax, bu fikri əsaslandırmaq olardımı ki, biz təzədən öz dövlətimizdən küsməliyik? Məsələn, siz necə haqlı hesab edirsiniz? Məsələn, Səməd bəy Mehmandarovun 1920-ci ildə müqavimət göstərmədən, yalnız Gəncədə əhalinin özünün müqaviməti qarşılaşdı Qızıl Ordu. Yəni, müqavimət göstərmədən bir ölkənin kapitulyasiyasını imzalaması, parlament tərəfindən imzalanmasını necə görürsünüz? Normal qarşılayırsınız yəni bunu. Yoxsa Azərbaycan xalqı özünün müstəqilliyi üçün mübarizə aparmalı idi. Yəni, onu da müdafiə naziri mübarizə aparmalı idi. Necə görürsünüz bunu? Və elə bizim də fəlsəfəmiz budur, bizim də düşüncəmiz budur ki, bu dövləti ona görə nüfuzdan salmırlar ki, bu dövlət pisdir. Bizə onu göstərməyə çalışırlar ki, Azərbaycan xalqı müstəqil olmağa qadir olmayan xalqdır. Bax, bizi belə sındırmağa, düşüncələrimizi belə sındırmağa çalışdıqlar üçün dövlət büyünləri vətəndaş tərəfin, dövlət vətəndaşın gözündən salınmağa çalışır. Mənim nəzərdə tutduğum və çalışdığım məsələ isə kütlə kimi düşünmək, nə bilim, Sovet dövründə spiçkanın qutusu, nə bilim, bir qəpi idi demək deyil. Mənim düşüncəm odur ki, bu dövlət bizim dövlətimizdir və biz bu dövləti nəyə görə tərk etməliyik, nəyə görə bundan küsməliyik? Bu dövlətin talihini müəyyən etməkdən ötürü bizlər bir araya gəlməliyik və tənqid etməkdən daha yararlı bir işlə məşğul olmalıyıq. Hamımız bilirik aşağı-yuxarı hakimin hansı problemlə üzləşdiyini. O cümlədən mənim də problemlərim var. Amma bu demək deyil ki, mən öz ölkəmdən küsməliyəm və mən fikirləşməliyəm ki, mənim xilasımı təmin etsə, nə bilim, hansısa bir başqa ölkənin paytaxtı təmin edəcəkdir. Mən fikirləşirəm ki, bizim xalqımız, Azərbaycan xalqı o qədər müdrik və qərarlı xalqdır ki, o özü öz müqəddəratını təyin etmək gücünə sahibdir. Və mən buna inanıram. O ki, qaldı ki, dövlətçiliyi gözdən salmaq istəyən adamın istənilən birisi Azərbaycanın işğal edilməsinə, Azərbaycan xalqının istismar edilməsinə zəmin yaratmaq üçün bunu edir. Bunu biləsiniz. Və biz bunu tariximizdə hər zaman yaşamışıq. Hər zaman bizə elə gəlibdir ki, bizə elə aşılayıblar ki, Azərbaycan xalqı döyüşməyə bacarmayan, Azərbaycan xalqı mübarizə aparmağa bacarmayan, özü öz ölkəsinə sahib olduğu təqdirdə də özünə qızıldan ayaq yolu düzəldən bir xalqdır. Siz bundan razısınız. Azərbaycan xalqının hamısı öz zihnində, hamısında indi o məmurların qızıldan ayaq yolu düzəltdiyi zihniyyətə sahibdir. Bəs Mirzə Fətəli Axundov, bəs Əhməd Cavad, bəs Cəlil Məmməd Quluzadə, bəs Mikail Müşviq. Bunlar da Azərbaycanlılardır. Özünü fədakarlıq etməyə bacaran Azərbaycanlı vətəndaşlarıdır. Ona görə bu dövləti nüfuzdan salmaq istənilən adam, biləsiniz ki, Azərbaycanın işğalına bilərəkdən və yaxud bilməyərəkdən şuurlu şəkildə, şuurən işğalına zəmin yaratmış olur. Sualınızın ikinci hissəsində sizə elə gəlmirmi ki, xəyalpərəstsiniz bu barədə. Bilirsiniz,